Salam dəyərli izləyicilərim, kanalıma hoş geldiniz. Xəbər verdiyimiz kimi 2 gün ardıcıl olarak şov biznes nümayəndələri həmkarlarının şad günləri üçün bir araya toplanıb. Xalq artisti Ağdadaş Ağayevin oğlu Seymurun toyundan sonra bir çox məşhur bir gün sonra müğənni Almaxanı Məhmətlinin məclisində də bir araya gəlib. Hər iki toyda qonaq olan aktrisalar, müğənnilər Axşam Nöqtəazın objektivindən yan keçməyib. Xalq artisti Mələkə Əsədova Alma xanımın toyunda kameramıza ilk tuş gələn məşhurlardan olub. O gecəyə uzun yarıqlı mavi libasda qatılıb. Aktrisa geyimini qara incə kəmər və çanta ilə tamamlayıb. Xanəndənin qonaqları arasında yer alan xalq artisti Röya Ayxan sevimli qara rəngindən bu dəfə də vaz keçə bilməyib. O bu dəfə qara rəngdə sadə pencəyə üstünlük verib. İfaçı obrazın qızılı rəngdə aksesuarlarla tamamlayıb. Bundan başqa sənətçi dizə qədər olan uzun çəkmələr geyinib. Əməkdar artist Nüşabə Ələsgərli isə həm Seymurun, həm də xanəndənin toyuna qatılan qonaqlar arasında yer alıb. O ilk toya başdan ayağa qara libasda və aksesuarlarda qatılsa da, ikinci məclisdə qırmızı koftadan istifadə edərək imicinə rəng qatıb. Buna baxmayaraq ifaçı obrazını tamamlamaq üçün yenidən qara rəngə müraciət edib. Belə ki, o qara taç, eyni rəngli boyunbağı və çantadan istifadə edib. Ağdadaş Ağayevin toyuna qatılan xanım simalar arasında müğənni Xatun Əliyeva da olub. O bir çox həmkarından fərqli olaraq narıncı rəngdə uzun dona üstünlük verib. İfaçı qızılı və qara rəngli aksesuarlarla imicini tamamlayıb. Həmin toyda rəngli geyimi ilə diqqət çəkənlərdən biri isə müğənni Rəqsanə İsmailov olub. O, üzərində qara, sarı və yaşıl rəngdə naxışlar olan açıq bənövşəyi rəngdə geyimi ilə diqqət çəkib. Xalq artistinin oğlunun toyunda əməkdar artist Aybəniz Haşımova isə sadə tərzi ilə seçilib. O da bir çox həmkarı kimi qara rəngə üstünlük verib. Hətta ifaçının tacı belə qara olub. Ağdadaş Ağayevin oğlu Seymurun toyuna qatılanlar arasında yer alan əməkdar artist Nigar Şabanova isə uzun tünt mavi libası ilə diqqət çəkib. O, aksesuar olaraq saat və yüzükdən istifadə etməklə kifayətlənib. Həmin toyda qonaqlar sırasında yer alan aparıcı Vüsalə Əlizadə isə gecə üçün üstü cəhrayı, iç hissəsi qara olan uzun libasa üstünlük verib. O, demək olar, heç bir aksesuardan istifadə etməyib.